Bu dünyanın, yerin, göğün, alemlerin sultanı özünün uca adlarıyla yaradıbdı insanı. Rəhmətindən cənnət qurub, qəzəbindən cəhənnəm. Cənnətdən mələk göndərir, cəhənnəmdən şeytanı. Pis fikirlər, pis istəklər, şeytanlardır, kələkdir. Sevgi, sevinç, inam, bilik, hərəsi bir mələkdir. Doğru fikir, doğru qərar, haqdan gələn bir vəhdir. O doğruya boyun əyən insan varmı, bəs hanı? İnsan haqqın kitabıdır, özü yazıb yaradan. Saysız insan oxumadan gəlib keçir buradan. O kitabı oxuyanları götürdülər aradan. Gəh astılar, gəh kəstilər, öldürdülər onları. Ulduzlardı, güneş, aydı, durup bizim secdemize. Pervane tek dolanırlar onlar bizim etrafımıza. Gizlindeki olan sirler insan ile çıkır üze. Uca Allah bir imtihan eyleyipti dünyanı. Biley gümran, haq insanla öz varlığını söyləyir. Öz qeybində hər nə varsa açıb bəyan eyləyir. İnsanın göz qulağı ilə eşidənəm, görənəm deyir. Zalim insan, cahil insan anlamayır bunları.